Bismillahirrahmanirrahim. Rabbi şrah li sadri və yassir li amri və hlul uqdatan min lisani yefqahu qavli. Allahın salamı, bərəkət və məğfirəti olsun pak əhl-i beytinə və siz dəyərli müsəlmanların, əhl-i beyt aşiqlərinin üzərinə inşallah. Allah təbarək və Teala Quran-ı Kərimdə Allahı xatırlamaq barəsində, Allahın həmişə sənin yanında olduğu barəsində bir neçə dənə ayələr bizlərə çatdırır. O cümlədən Bəqərə surəsinin 186-cı ayəsində Allah Teala buyurur ki, Peyğəmbər salavatullaha deyir ki, o vaxt ki səndən soruşsalar Allah hardadır? Deyir, onlara deyinən ki, fəinni qaribun. Deyir, mən onlara çox yaxınam. Onlar məni başqa yerdə axtarmasınlar, mən onlara çox yaxınam. Başqa bir ayədə nə deyir? Deyir ki, mən sizə şah damarınızdan da yaxınam. Mən sizə şah damarınızdan da yaxınam. Məni başqa yerdə gəzməyin. Mən sizə çox yaxınam. Və deyir, onlar ki, məni çağırsalar, məndən istəsələr, dua eləsələr, mən onların dualarını qəbul edərəm. Və Hədid surəsinin 4-cü ayəsi var. Bu da başqa bir ayədir, başqa bir aləmdir. Yəni, insanın hər daim Allahın onun yanında olduğu barəsindədir. Çox dəhşət bir ayədir. Bu ayədə Allah Teala buyurur ki, Bismillahirrahmanirrahim və huvə ma'kum aynəmə kuntum. Dəhşət ayədir. Deyir, və huvə ma'kum aynəmə kuntum vallahu bimə tə'məlunə bəsirə. Deyir ki, harda olsanız o sizinlədir. Hariyə gedirsiniz, gedin, fərqi yoxdur. Hansı məkanda olursunuz olun, bilin ki, sizlə birlikdədir. Və davamında buyurur ki, Vallahu bimə tə'məlunə bəsirə. Davamında buyurur ki, Allah sizin nə etdiklərinizi görür. Harda olsanız, və huvə ma'kum aynəmə kuntum. Deyir, siz harda olsanız o sizinlədir. Və siz nə edirsiniz onların hamısını görür. Nə edirsiniz? İstəyir gir padvalda elə, istəyir çıx kırşanın belində elə, istəyir çıx cəmiyyətin içərisində elə, istəyir təpəm təkcə səndən başqa heç kəs olmasın orada. Nə etsən, hətta nə düşünsən Allah bilir. Nə düşünsən Allah bilir, görür. Və huvə ma'kum aynəmə kuntum deyir. Deyir, siz harada olursunuz olun o sizinlədir. Və bir dənə də ayə var. Bu ayələr həqiqətən çox önəmli ayələrdir ki, insan bu ayələri gərək başa düşə. Böyük irfan ustadlarından biri bu ayənin haqqında deyir ki, bu ayəni Quran-ı Kərimdə oxuyurlar, amma onunla yaşamırlar. O ayə ilə yaşamırlar. Onu öz qəlblərinə, ruhlarına yazmırlar o ayəni. Bu da nə deyir burada? Və huvə ma'kum aynəmə kuntum deyir. Siz harada olursunuz olunuz sizinlədir. Bir insan həqiqətdə belədir. Bu ayəni öz həyatında tətbiq eləyə. Bu ayəni oxuya, başa düşə və hər hansı bir günahla qarşılaşanda bu ayə gözünün qabağına gələ ki, Allah mənlə bir yerdədir. Allah məni görür. Və davamında nə deyir Allah Teala? Vallahu bimə tə'məlun bəsir. Deyir, Allah bütün nə etdiklərinizi görəndir. Bir ayə də var, qoy bunu da deyim sizə. Quran-ı Kərimdə digər ayələrdə nə deyir? Başqa bir ayədə, bu da çox konkret bir ayədir. Deyir ki, Ələm ya'ləm bi'ənnəllahə yərə. Deyir, siz eləmi zənn edirsiniz, Allah sizin etdiklərinizdən xəbərdar deyil. Allah sizi görmür. Allah sizin etdiklərinizdən agah deyil. Siz elə mi təsəvvür edirsiniz? Balaca uşaq kimi, balaca vaxtı, bəzən bizim misalımız belə balaca uşaqların misalı kimidir. Uşaq vaxtı hər birimiz bu gizlən parça oynamışıq da belə deyim, qaçıb gizlənmiş ipirləri bizi axtarıb tapıb. Adətən uşaqlara fikir veribsizmi, bilmirəm. O ki, tam hələ zəkası inkişaf eləməyən uşaqlar olur, balaca vaxtı oynayanda gedir, harisə də girir, başını gizləyir. Başını gizləyir. Elə bilir ki, bu görmür deyini, elə bilir hamı da bunu görmür. Elə bilir ki, bu tamamən gizlənib də bundan xəbəri yoxdur. Gəzən adam bunu görən deyil. Bəzən biz
yaşımız 30-u keçsə də, 20-ni keçsə də, həddi buluğa çatmış olsaq da, nə bilim mən neçə yaşımız olsa da, bəzən o uşaqlar kimi oluruq. Elə bir mühitə düşürük. Elə bil ki, bura bir yerdir, haşa buradan, haşa bu məclisdən. Elə bil ki, bura günah məclisidir, qapalı bir yerdir. Burada hər cür günah var, istəsək hər cür günah eləyə bilərik. Amma eşikdəkilər bizi görmür deyini, elə zənn eləyirik ki, Allah da bizi görmür. Başa düşürük Allah bizi gördüyünü, amma qəbul eləmək istəmirik ki, Allah bizi görmür. Ona görə bu ayədə deyir ki, və huvə məkum əynəmə kuntum. Siz haradasınız, Allah sizinlə birlikdədir. Və deyir, sizin etdiklərinizi görür. Nə eləyirsiniz, Allah sizin elədiklərinizi görür, xəbərdardır. Və o birisi ayədəki deyir, ələm yələm bi ənəlləhə yərə. Deyir, siz elə mi zənn eləyirsiniz ki, Allah sizin elədiklərinizdən xəbərdar deyil? Çox önəmli ayələrdir ki, Ustad Fatimi Niyanın dediyi kimi, insan bu ayələri öz həyatında tətbiq eləsə, günahla üzbəüz gəldiyi vaxt bu ayələri xatırlasa, o təqvaya yetişər. Allah bizlər üçün, bəndələri üçün bəndəsinin üstünə yaraşdırdığı libas, mənəvi libas, təqva libasıdır. Bu ayələrlə yaşaya bilsək, bu ayələri qəlbimizə yaza bilsək, ruhumuza yaza bilsək, o zaman təqvalılardan olarıq. Əks təqdirdə günahla qarşı-qarşıya gələndə bu ayəyi biz xatırlamasaq, günah da umurumuzda olan deyil. Bir gün gəlirlər, böyük şəxsiyyətlərin birinə deyirlər ki, bizim Allahın yanında dəyərimiz nə qədərdir? Allah bizi nə qədər sevir? Deyir, sən günahla qarşı-qarşıya gəldiyin zaman Allahın dəyəri sənin yanında nə qədərdir? Sənin də dəyərin Allahın qatında o qədərdir. Bu ayələr həqiqətən düzgün yolla addımlamaq istəyən insanlara düzgün yolu göstərir. Və bir dənə də ayə var Qurani Kərimdə. O da keşkə deyirəm, ey kaş hər kəs evindən çıxdığı zaman o ayəni axlında tuta. Ayə belədir ki, fə'aynə təzhabun. Hara gedirsiniz? Hər evindən çıxanda o ayəni oxuya. Fə'aynə təzhabun. Hara gedirsən? İnsan hardan gəldiyini başa düşə, hansı aləmləri, hansı mərhələləri keçə-keçə dünyaya gəlib çatdığını başa düşə və hara getdiyini də başa düşə. Həzrət Rəsulullah 3 dəfə deyir, Allah rəhmət eləsin. Allah rəhmət eləsin, Allah rəhmət eləsin o kəsə ki, hardan gəlib, hara getdiyini bilir. Hardan gəlib, hara getdiyini bilir. Hardadır və hara getdiyini bilir. Bu ayə, məsələ, evdən çıxanda bir dənə bu ayəni ağlımızda tutsaq ki, mən hara gedirəm? Mənim getdiyim yer Allahın razı qaldığı yerdirmi, yoxsa narazı qaldığı yerdirmi? Mən günah məclisinə gedirəm, yoxsa gözəl məclisə gedirəm, Allah razı qalan məclisə gedirəm. Bu ayə axlımızda olsa və bəzən bu ayə axlımızdan çıxdığı zaman o birisi ayələr ki, bəxlərim dedim, deyir, ələm yələm bi ənəlləhə yərə və yaxud da ki, və huvə məkum əynəmə kuntum. Siz haradasınız, Allah sizinlə birlikdədir. Və davamında ki, deyir, vallahu bimə təəməlunə bəsir. Deyir, Allah sizin elədiklərinizin hər birini görür. Qardaş, hələ icra etmədiyimiz, düşündüyümüz, ağlımızdan keçirdiyimiz hər bir şeyə xəbərdardır Allah. Ona görə çalışaq, bu Quran ayələri ki var, Quran ayələrini çalışağın, qəlbimizə yazağın, ruhumuza yazağın. Nə qədər ki, bu ayələrlə iç-içə olacaq, nə qədər ki, bu ayələri ruhumuza yazacaq, həyatımızda tətbiq eləyəcək, günahla qarşı-qarşıya gəldiyimiz zaman bu ayələr bizə günahdan çəkinməyimizə vəsilə olacaq. O vaxt Allahın razılığını əldə eləmiş olarıq. O vaxt təqvaya yetişmiş olarıq. Allah Teala inşallah Qurani Kərimi oxuyub, onu idrak eləyib, onu əməlimizdə tətbiq eləyən bəndələrindən qərar versin inşallah. Allah hər birimizin aqibətimizi xeyirli eləsin. Allah dünya və axirətdə Quran və Əhl-i Beytdən ayrı salmasın inşallah.